Anadan gəlmə ürək qusuru yetərincə say çoxdur, doktor. Bunun artımı günü-gündən gedirmi, azalırmı? Ümumiyyətlə, necədir durum bizdə bugün? Təəssüf ki, dünya statistikası və Azərbaycan da dahil anadan gəlmə ürək qusuru mində 6-8 arasında seyr edir. İnkişaf eləmiş ölkələrdə nisbi olaraq azdır, ancaq inkişaf etməkdə olan ölkələrdə daha çoxdur. Ancaq hər ölkəsinin, hər mühitinin özünə görə səbəbləri var bu anadan gəlmə ürək qusurunun oluşmasına. Deyələm ki, bizim oxuduğumuz məktəbdə kitablar və s. hamısı Amerikanın kitabları idi. Orada qohum evliliyi aşağı sırada ikən 15 faktordan birisi, onlarda daha çox alkol, tüketim və s. yaşam tarzı ön sırada ikən, hər ölkənin kendi mentalite quruluşuna görə, yaşam tarzına görə bu 15 faktorun sıralama yeri dəyişməkdədir. Ancaq 50-dən də 50-dən də fərqi deyil. Anadan gəlmə ürək qusurunun oluşmasına 15 dənə faktor var. Bunların ən son arasına eklənən COVID oldu təəssüf ki. Çünki COVID də artıq özünün bir qusur oluşmasına, ürək qusurunda Yaponiyada artıq rəsmi neçə dənə məqalələr yayılıb. Yəni ki, onlar artıq qusur oluşmasına fundament hazırlayıblar və oluşur. Və cərrahım da çox yaxşı bilir ki, uşaqda bir qusur oluşduysa ana bətində, hamilənin, çünki ürək ilk olgunlaşan orqandır. 8-12-ci həftəsinə ilk bu olgunlaşma gedir, artıq ondan sonra nə isə odur. Sağlam, qusurlu, nə qusurlu, mürəkkəb, sadə və s. Və ona görə də bu proses davam edir. Və təbii ki, mürəkkəb ürək qusurlarda olduğu zaman digər sıralamasına gəlişən orqanlarda qan pozğunluğu və dövrə əsasən digər orqanlarda qusurlu oluşma ehtimalı çox yüksəkdir. Bizim ona görə cərrahlar, uşaq cərrahlarımızla çakışdığımız, yəni üstə gəldiyimiz bir neçə xəstə növləri var ki, məsələn, Torç sendromu biz deyirik, ana doktor onu təsdiqləyər. Onlarda mürəkkəb ürək qusuru var və eyni zamanda anal atreziyası, sonra da özofagos atreziyası və s. və s. Çünki niyə? Ürək artıq fəsadlıdır. Bunun qan dövrü, yəni ana bətində fərqli, düzgün işləmədiyi üçün, digər inkişaf edən orqanlara qan sirkulyasiyası düzgün getmədiyi üçün, təəssüf ki, onlarda da inkişaf pozğunluğu yaranır. Və bu inkişaf pozğunluğu da ola bilər, qusur da ola bilər. Yəni, bir var ki, anomaliya var ki, deyəm, bir yerin inkişaf eləməməsi və ya yoxluğu kimi. Məsələn, anal atreziya var ki, ana doktor məndə daha yaxşı, bir anusun var ki, tam inkişaf eləməyib, var ki, heç yoxdur. Və o artıq qusurun ağırlığına olaraq, ürək qusurun ağırlığı olaraq digər orqana mənfi yansımasından qaynaqlanır. Ona görə də biz mürəkkəb ürək qusuru görəndə mən dərhal, məsələn, falla tetrada və ya digər mürəkkəb sianotik ağır ürək qusuru görəndə xəstələri təfərrüatlı yoxlamağa yönləndirirəm. Məsələn, radioloq həkimləri yanına cərrahında fikrini alma ehtiyac varsa alırıq ki, tək ürəklə bitmir. Bunun digər problemlərdə gözlə görülən problemlər var və gözlə görülməyən araşdırmanın diaqnostikasına tabi olan problemlər də ortaya çıxa bilir. Ona görə bunlar olmasın deyə ana doktorun sözü qüvvət, kombini mərkəzləşmiş bir yerdə bu işlər aparılır. Çünki hər kəs bir kənara çəkilsə ki, cərrah bir yerdə baxar, uşaq kardioloq bir yerdə baxar. Yəni, ortaq konsilium qərar vermək olmaz. Ancaq bu tür ağır xəstələri, bizim xəstəxanamızda ortaq, yəni, mən sadəcə texniki olaraq saat yetişə bilmirəm uşaqların iclaslarına. Bunlar yığılışırlar, müzakirə edirlər. Mənlə sonra da kardioloji bir şey olanda mənlə fikir mübarizə aparırlar ki, Nur doktor, sənin belə bir düşün, sənə bu barədə fikrin nədir? Məsələn, bu xəstələr təbii ki, biz də gerəkən öz tövsiyələrimizi veririk. Ona görə də ana doktorun sözü qüvvət, yəni mürəkkəb cərrahi tabi olan xəstələr, məsələn, gəlib mənim yanıma ana doktor yanına bir cərrahlı uşaq gəldi. Və təbii ki, o da haqlı düşünməyə ki, bunda ürəkdə problem ola bilər və doğal olaraq bizə yönləndir. Biz ürək tərəfindən araşdırırıq ki, bunun edəcək əməliyyatını necə aparacağını, xəstənin necə yaxınlaşacağını, ağırlığın necə görəcəyini və gələcəkdə nə zaman fəsadla qarşı qala bilməyəcəyini həm anesteziya açısından, həm post-op takibi açısından ürəyi ağır qusurları biz müzakirəsiz dəyərləndiririk. Ümumiyyətlə, bizim Dünya Sağlıq Örgütü və Cənab Prezidentin fərmanı da var. Bütün yeni doğan uşaqların ürəyə yoxlanması screening protokolu.
Onu mən işlədiyim dövlət xəstəxanasında olsun, özəl xəstəxanada olsun, hamısı həyata keçirir. Çünki bəzi ürək qüsurları doğar-doğmaz klinik büruzə vermir. Bəli, gizlin Zaman gedən. ərzqi ortaya çıxır. Ancaq biz ilk dəqiqələrdə bunları araşdırıb ortaya çıxarırıqsa, o körpənin xilasını Tamamilə çox doğru. əldə eləmiş oluruq və ən gözəl nəticə vaxtına aparılan diaqnostikası üstündə dayanan nəticədir. Bəzən Ona də görə elə də sizin xəstəliklər sözü bu olur və ki, təəssüf ki, qüsurlar olub və olacaq. Yəni bir faktora, məsələn, heç düşünməzdi ki, 5 il bundan qabaq COVID-lə bir xəstəlik ortaya çıxacaq. Çıxdı. Onun yaratdığı faktorlar var. İndi şükürlər olsun, hökumətimizin siyasəti ilə yaxın qohum evliliyi aradan qaldırıldı. Yəni nisbi qaldırıldı. Məncə yenə də xəstələr yanımıza gəlir. Çünki mən hər zaman arqumentlə, faktla danışıram. Dolaylı yolla yenə ailə qururlar və s. Ancaq böyük bir kitlənin birində necə qohum evliliyi qabağını kəsdi. O bizim ölkə üçün çox böyük bir başarıdır. Niyə görə deyirəm? Bu bizim mentalitədə qohum evliliyi və erkən nikah təəssüf ki, hələ də var. Özəlliklə cənub bölgəsində və şimal bölgəsində. Yəni mən dün bir informasiya əldə elədim. Bizim qonşu ölkəmiz Gürcüstanda 17 yaşa çatmış qızları ərə getməyibsə, demək artıq bunda nəsə problem var düşüncəsi ilə yəni də yaşayırlar. Düşünün 17 yaş belə məktəb qurtarmayıb. Yəni orada elə bir mentalitet var və təəssüf ki, yansıyır. O düşüncə, Azərbaycanın da qohumu və s. oradadır və yəni bir sərhəd vardır. Kürün o tərəfi Gürcüstandır, bu tərəf Azərbaycandır. Yəni mən bunu eşidən keçədə çox etkilənirəm ki, hələ də biz 25-ci ildə yaşayırıq, 21-ci əsrdədir. Onlar cəmaət kosmosda gedib torpaq alır, Amerikalı milyarderləri. Biz hələ də orta çağın düşüncəsi ilə ki, 17 yaşa çatıbsa, ələ getməmişsə, demək nəsə bunda problem var. Bəzən doktor bilirsiniz